Orada kimler haraç oldu, kimler şahid oldu? Elə şəxslər şahid oldu ki, həmin şəxslər Dağlıq Qarabağda böyük qəhrəmanlıqlar göstərən yüksək rütbəli hərbçilər idi. Uzun illər zaman ərzində formalaşan hərbçilərimiz. Onlardan bəziləri eləsi vardı ki, birinci Qarabağ pilot, əsas pilot, o həmin vaxt helikopteri sürən adam. Birinci Dağlıq Qarabağ döyüşündən indiyə qədər pilotçuluq fəaliyyəti ilə məşğul olub və Qarabağdakı döyüşlərin əksəriyyətində iştirak edib və yüksək peşəkarlıqla iştirak eləmiş bir adamdır və indiyə qədər də bir ustad helikopterçi kimi, bir ustad pilot kimi bir çox pilotların da yetişməsində rol oynamış bir adamdır. O elə belə adam deyil. Yəni, belə deyək, əgər Söhbət ondan gəlir ki, bu dərəcədə yüksək keyfiyyətli... Yəni, təlim uçuşu vaxtı qəza törədəcək bir şəxs deyil. Şəxs deyildi. İndi orada bir dənə amil qalır, xarici müdaxilə ehtimalı. Üstəlik orada, hə, o insanlar da kimlərdir, yenə deyirəm, 16 nəfərin hamısı Dağlıq Qarabağda müəyyən o işlər görmüş, böyük qəhrəmanlıqlar göstərmiş insanlar idi. Və bu insanların eyni helikopterə mindirilib, 40 kilometr, 50 kilometr kənarda ki, hansısa aviabaziya aparması da burada müxtəlif versiyalara, müxtəlif şübhələrə yol açır. Çünki onlar niyə o 40 kilometr, 50 kilometr, 70 kilometr məsələ nədir ki, sən onu hələ bir helikopterlə aparasan, onu acizə bir maşınla da daha tez bir zamanda ora satıra bilərsən. İkincisi, oradakı məsələ bilirsiniz ki, hər bir hərbi təlimlər, səhər tezdən verilən trivoqalarla başlayır. Yəni, həyəcan signalları ilə başlayır. İndi bu, səhər tezdən baş verməmiş hadisədir. Bu, saat 10.30-da baş vermiş hadisədir. 10.30-u keçəndən sonra, 11-in yarısında. 11-in yarısında bu, birdən-birə bunların ağlına təlimlərə başlamaq mı fikri gəldi, elə bir qərar veriblər. Yəni, bunların hamısı müxtəlif suallar doğurur. Bu sualları açığı hələ ki, biz cavab verəcək gücdə deyilik. Biz bunları istintaqın aparılmasını gözləməliyik. İstintaqın müəyyən nəticələr ortaya çıxaracaq. Amma görünən budur ki, burada Azərbaycan övladlarının həlak edilməsi, Azərbaycan əsgərlərinin şəhid edilməsi şübhələri də vardır. Bunu istisna etmək olmaz. İndi mən ona görə burada da Rus amilini əsas Yəni, belə deyək, Rus amilindən şübhələnirəm, Rus barmağından burada şübhələnirəm. Ən əsas şübhələndiklərindən biri də ona görə şübhələnirəm ki, bilirsiniz ki, həmin insanlardan biri Azərbaycanda Rus silahlarını Dağlıq Qarabağda ki, S-300-lərin vurulmasında çox önəmli rol oynayan, onun layihəsini verən mütəxəssislərdən biri olubdur. Onlar, yəni, elə-belə mütəxəssislər deyil və yəqin ki, indi biz onu gələcəkdə biləcəyik, açıqlanan o açıqlamalardan, rəsmi açıqlamalardan biləcəyik. Yəqin ki, onların da hamısı NATO ilə əməkdaşlıq eləyən, NATO dünyasında yetişən hərbçilər olublar. Çünki adətən Azərbaycanda elə hərbçiləri qəziyə salıb yox eləyirlər. Bilirsiniz ki, 2016-cı ildə də bənzər hadisə olmuşdur. Hı. Azərbaycanın yüksək o səviyyəli, yüksək təhsil görmüş, təlimlərdən keçmiş xüsusi təyinatlıları Qarabağda təliyə salınıb, bir şəkildə məhv edilmişdir.